qonaqcanlı tamaşaçıları, yenidən evlərinizin qonağıyıq. Telemekanın ən qonaqcanlı verilişləri təbii ki, hər zaman qonaqcanlıdadır. Özəl günlərinizi, gözəl günlərinizi bizimlə bərabər daha da özəlləşdirmək istəyirsinizsə, diqqətlə izləyin. Əlbəttə ki, telefon nömrəmizdən əlaqə saxlayın, təbrikləriniz səslənsin. Bəli, bu gün də qonaqcanlıda özəl bir gündür. Çünki bugün Azərbaycanımızda Milli Musiqi Günümüz qeyd olunur və nə xoş ki, bugün biz də qonaqcanlı studiyasında Musiqi Günümüzü qeyd edəcəyik çox dəyərli, əziz insanlarla. Əslində, hər zaman deyirik ki, musiqi ruhun qidasıdır. Biz gözəl musiqiləri eşidəndə, belə deyərdik, ruhumuz qidalanır, zövq alırıq. Və Azərbaycanımızda da təbii ki, çox gözəl musiqilər var. Dahi bəstəkarlarımız var ki, hər zaman Azərbaycan musiqisi dünyada tanınıb. Bu günləri eyni zamanda təbii ki, dahi bəstəkarımız Üzeyir Hacıbəyovun doğum günüdür. Elə ona görə də ölkəmizdə hər zaman bugün 18 sentyabr musiqi günü kimi qeyd olunur. Və bugünə özəl qonaqlarımız var. Birazdan hər birini təbrik edəcəm. Amma bugün özəl günlərli bizimlə bərabər qeyd edən dəyərli tamaşaçılarımız da var ki, doğum günləridir. Mən istəyirəm, qısaca da olsa doğum günlərini təbrik edək. Bugünləri Adəm Balanın doğum günüdür. Onu atası Vüsal, anası Leyla, qardaşları, nənələri, babaları təbrik edirlər. Xeyirli övlad olmağını arz edirlər. Biz də bu təbriklərimizə qoşuluruq. Gülyaz Məmmətlinin doğum günüdür. Biz Gülyaz deyəndə ancaq Gülyaz xanımı da Gülyaz Məmmədovanı xatırlayırıq. Amma bizim Gülyazımız da var ki, onun doğum günüdür. Onu atası Sənan, bütün doğmaları təbrik edirlər. Ona dərslərində uğurlar arz edirlər. Elmir Ağakişiyevin doğum günüdür. Onu atası, anası və bütün yaxınları təbrik edir, ona can sağlığı, uzun ömür arz edirlər. Ümumiyyətlə, bu günləri özəl gününü, gözəl gününü bizimlə qonaqcanlıda qeyd edən bütün tamaşaçılarımızı ürəkdən təbrik edirik. Yaxşı ki, varsız deyirik. Siz də 250-10-60 nömrəsinə şəkilli SMS göndərin. Təbrikləriniz təbii ki, səslənsin. Və bu günləri yenə hər zaman olduğu kimi qonaqcanlı studiyası öz abu havasındadır. Çünki bugünə, musiqi gününə özəl qonaqlarımız var, dəyərli qonaqlarımız var, sənətkar qonaqlarımız var, musiqini bilən qonaqlarımız var. Hər zaman öz bəstələri ilə Azərbaycan musiqisinə, mədəniyyətinə öz töhfəsini verən Azərbaycanımızın xalq artisti, çox dəyərli bəstəkarımız Faiq Sücəddinov. Xoş gəlib, xoş oldu Faiq müəllim sizi görmək. 2 ildən sonra xoş gördük sizi. Yaxşı ki, varsınız. Hər zaman sizin o bəstələriniz var ki, onları sevə-sevə musiqiçilər ifa edir və orada Faiq Sücəddinov imzası var. O musiqilər bütün musiqilərdən fərqlidir, bütün ifalardan fərqlidir. Ona görə biz fəxr edirik sizinlə. Nə yaxşı ki, varsınız Azərbaycan musiqisində, Azərbaycan mədəniyyətində. Sağ olun. Mən fürsətdən istifadə eləyərək istəyirdim. Hamınızı təbrik eləyəm. İndi o sözləri deyəcəm mən otura-otura. Amma mən də sizə arzularım var ki, Xəzər televiziyasında gözəl-gözəl verişlər olsun, gözəl-gözəl mövzular olsun. Ona görə ki, sizin kollektiviniz mənə doğmadır, sizin rəhbərliyiniz mənə doğmadır və mənim istəyim ondan ibarətdir və mən öz istəyimi dedim. Çox sağ olun. Var olun, Faiq müəllim, əyləşin. Çox sağ olun. Biz illər öncə Faiq Sücəddinovla gözəl bir proyektdə iştirak eləmişik. Azərstar müsabiqəsi var idi ki, Faiq müəllim hər zaman orada müsif kimi əyləşirdi. Azərbaycanımıza çox dəyərli səslər
bəxş etmisiniz. Azərstar müsabiqəsindən gözəl səslər tanımışıq. İndi bizim səhnəmizdə Elton kimi, əlbəttə ki, Ayaz kimi və digər Nurlan Övrəsli kimi gözəl səslər var ki, məhz o müsabiqədən çıxıb, mən də o müsabiqənin aparıcısı olmuşam. Ona görə də bugün sözümüz, söhbətimiz boldur, çünki qonaqlarımız maraqlıdır. Faiq müəllimin yeni bir proyekti bugünləri qonaq canlıda təqdim olunacaq. Mən istəyirəm ki, eksklüziv. Mən istəyirəm ki, digər qonağımızı dəvət edim. Çox gözəl bir xanımdır. Özü də gözəldir. Hər zaman təqdim etdiyi musiqiləri də gözəldir. Səhnə mədəniyyəti, səhnə geyimi ilə, ifa etdiyi mahnıları ilə seçilən bizim Gülayımız bugünləri qonaq canlıdadır. Xoş gəlib, möhtəşəmsən hər zaman olduğu üçün. Sensiz heçtir həyatım.
Ay, təşəkkürlər Güray. Buyur əyləş. Nə gözəl ifadə. Çox sevilən ifalarından biridir. Təbii ki, Faiq müəllim Sücəddinov. Çox sağ ol. Aha, yeni iş birliyi. Eksklüziv qonaq canlıda birazdan təqdim olunacaq. Birazdan olacaq, bəli. Təbii ki, hər vaxtınız xeyir olsun. Salamlayıram sizləri, dəyərli tamaşaçılarımızı. Milli musiqi günümüz mübarək olsun. Üzeyir bəyin ruhu şad olsun. Bəli. Və sənəti olan bütün sənətkarlarımızın hamısını təbrik edirəm. Bizim musiqimiz dünyaya səs salmış bir musiqidir. Və Faiq müəllim, sizə çox dərin təşəkkür edirəm ki, bugün bir verilişi paylaşırıq. Bəli. Artıq neçənci musiqidir ki, mən Faiq müəllimdən ifa edirəm. Fəxr edirəm, qürur duyuram, çünki bu mənim ömrümə qızıl hərflərlə yazılır və ən əsasda milli musiqi günümüzü də sizinlə birgə keçirirəm. Çox təşəkkür edirəm. Biz də sizlərə təşəkkür edirik ki, bu günlər, bu gözəl gündə bizim qonağımızsınız. Çünki mövsümdən sonra ilk dəfə elə Gülay da qonaq canlıda qonaqdır. Öz gözəl yenilikləri ilə Faiq müəllimi gördü, ürəyimiz açıldı, könlümüz açıldı, deyir. Aytəkin, üzümüzdə... bir söz deyil. Bəli. Azərbaycandan danışdın, heç dəyişməm səni. Bu nətər olur? Belədir də Faiq müəllim. Çox maraqlıdır. Gecə... Aparıcı idi. Yadıma düşür. Heç dəyişməm səni. Bir də birdən xatırladı. Aha, bir yerdə. 95-ci ildən başladı bu. Bəli. Mən sonrakı Azərbaycanlarda olmuşdum. Faiq müəllim, var olun siz də dəyərli bizim bəstəkarımızsınız. Doğrudan da Gülay demişkən bayaq da qeyd etdim. Sizin öz dəstxətiniz, öz imzanız hər zaman fərqlidir. Hər zaman müğənnilər də sevə-sevə ifa edir. Fəxrlə də deyir ki, bu Faiq Sücəddinov bəstəsidir. Var olasınız. Mən istəyirəm digər qonağımızı dəvət edək. Bayaq Gülay da qeyd etdi ki, Azərbaycan musiqisi hər zaman dünyada sevilir, seçilir. Və musiqimizi də dünyada tanıdan sənətkarlar var. Bu yaxınlarda da biz fəxrlə izlədik ki, öz ifasıyla əlbəttə ki, Azərbaycan musiqisini Özbəkistanda birinci etdi. Nəinki Özbəkistanda, bütün dünyada Azərbaycan muğamını sevə-sevə təmsil edən, Azərbaycan muğam sənətinin çox sevilən sənətkarı Mirələm Mirələmov xoş gəlib qonaq canlıya. Mirələm, xoş gəlmisən. Gecələr yuxumuz dara-dara çəkilər Bu nənə ad verək qəmya, qəmya səadət Bəzən görmədiyim, bəzən gözləmədiyim Bir yerdən doğulur uca, uca məhəbbət Gecələr yuxumuz dara-dara çəkilər Ad verək qəmya, qəmya səadət Bəzən görmədiyim, bəzən gözləmədiyim Bir yerdən doğulur uca, uca məhəbbət Qınama sən məni, qınama gülüm Bu da bax beləcə, ömürdür bəlkə Sənin də ürəyin Elə mənim tək sevirəm demək üçün dünür gülüm Qınama sər məni, qınama gülüm Bu da bax beləcə ömürdür bəlkə Sənin də ürəyin Elə mənim tək sevirəm demək üçün dünür gülüm Düşünürsən deyə bilmərəm Mənim günüm ki
keçir, keçir buran da qışda. Bəlkə çiçək açıb sənin, sənin taleyin. Mən anaz gəlmirsən, sevən, sevən çağlımda. Sən nə düşünürsən deyə, deyə bilmərəm. Mənim günüm keçir, keçir buramda qışda. Bəlkə çiçək açıb sənin, sənin taleyin. Mən anaz gəlmirsən, sevən, sevən çağımda. Qınama sən məni, qınama gülüm. Bu da bax beləcə ömürdür bəlkə. Sənin də ürəyin elə mənim tək sevirəm demək üçün döyülür gülüm. Qınama sən məni, qınama gülüm. Bu da bax beləcə ömürdür bəlkə. Sənin də ürəyin elə mənim tək sevirəm demək üçün döyülür gülüm, döyülür gülüm. Qınama sən məni, qınama gülüm. Sənin də ürəyin elə mənim tək sevirəm demək üçün döyünür gülüm. Qınama sən məni, qınama gülüm. Bu da bax beləcə ömürdür bəlkə. Sənin də ürəyin elə mənim tək sevirəm demək üçün döyünür gülüm. Təşəkkürlər Mürələm. Səsinə qüvvət. Var olasan. Əyləş. Gəl otur yanımda. Yox, burada əyləş Mürələm. Burada. Burada əyləşmək lazım. Buyur otursun harda istəyir. Yox, Faiq məm, onda siz əyləşin burada Mürələm. Çünki efirə görə. Şeydir, onunla nə tər oturmuş elə dedim. Aha, yaxşı. Nə deyirəm. İstədiyim adamlar da olur. Hörmətli rejissorumuz deyir ki, yəni belə ki, lay sən əyləş Səhmət olmasa. Oturmuşuq səmimi. Aha. Əlim çatır Mürələm. Mən Mürələmi təbrik etmək istəyirəm. Faiq müəllim, artıq bu ildən bu tədris ilindən Azərbaycan Milli Konservatoriyasında müəllim kimi fəaliyyətə başlayıb. Bu da bir yeni məlumatdır. Mürələm, təbrik edirəm. Uğurlarım bol olsun. İnşallah, inşallah Azərbaycan səhnəsinə gözəl-gözəl tələbələr yetişdirəsən. Özün kimi, belə deyək. Təşəkkür edirəm, Ətinci xanım. Çox sağ olun. Mən bizi izləyən tamaşaçılarımızı bu gözəl bayramda, musiqi bayramda bugün hər kəs ürəkdən təbrik edirəm və bizim doğrudan da böyük sənətkarımız, böyük bəstəkar Faiq müəllimlə bir birlikdə olmaq həm xoşdur. Əziz sənətkar dostum Gülay xanımla bu gözəl musiqi gününə təsadüf eləyib hamısı. Bunlar Allahın bir qismətidir. Pedaqoji fəaliyyətə başlamaq da. Təşəkkür edirəm buradan bizim çox dəyərli xalq artistimiz Siyavuş müəllim Kərimiyə və kafedra müdürümüz Mənsum müəllimə təşəkkürlərimi bildirirəm. Çox sağ olsunlar. İnşallah ki, biz də çalışacaq ki, bu etimadı doğrulaq və özümüzdən sonra gələn nəslə o bizə necə ötürüblər muğamın sirlərini, biz də gələcək nəslə onu ötürək. Onu da deyim ki, bir günləri biz səhər ziyarət eləmişdik böyük bizim Üzeyir bəyimizi və konservatoriyanın rektoru mənim dostum Siyavuş Kərimi çox xoş sözlər dedim Mirələmlə, mən də təsdiqlədim, mən də dedim Mirələmlə ümumiyyətlə söhbət olanda hamısı çox, onun mədəniyyətindən, onun oxumağından, onun ümumiyyətlə həyatda yaşamağından və çox müsbət rəylər olur. Onu da deyim ki, mən birincidən söz deyim Gülaydan, təbii ki, gözəl xanımdır, çox gözəl xanımdır və gözəl səsi var, gözəl zövqü var, gözəl bizim muğamımızdan gələn bir xanım. Bəli. Yəni, biliyi var. O da konservatoriya, milli konservatoriya məzunudur. Mən, Aytəkin, bir söz deyim sizə ki, Aytəkin xanım ki, bunlar Azərbaycan mədəniyyətinin ən gözəl parlaq nümayəndələri olaraq
bir on illiklerden sonra Azerbaycan'ın medeniyetini bərk-bərk saxlayacaklar ellerinde ve bak müəllimlik edir. Bir günler de Gülay'da müəllimlik edecek ve o sənətini, öz bildiğini onlar öz şagirdlerine, öz tələbələrine verecekler. Dediğim odur ki, Azerbaycan musiqisi çok güzeldi. Mən xaricdə yaşadım, bir neçə il dərs dedim. Və mən fikir verdim, bizim İstiqlal Marşı, yəni bizim himnimizdən başlayaraq hamısı təcrübələnirdi. Nə gözəl, hər millətə, hər xalqa belə bir nəsib olmuyor belə musiqi, belə muğam. İnanınız mənə, çox səmimi sözdür. Və mən büyünəri və mənə gəlir ki, bu gözəl iki insan, biz qururla yaşayırıq ona görə ki, biz bu mədəniyyəti təmsil edirik büyünəri. Onu da deyim ki, mən onu mütləq deməliyəm. Mədəniyyət Nazirliyinə yeni komanda gəlir. Adil Kərimli bizim çox istədiyimiz nazir. Onun öz komandası. Böyük diqqət var, böyük nabaziş var. Təbii ki, o Eydar Əliyev Fond tərəfindən gəlir. Hörmətli Mehriban xanımdan gəlir. Onun üçün ki, büyünəri böyük diqqət var Azərbaycan musiqinə. Və onun diqqətində olaraq büyünəri Mirələm gedib o ordini alıb, onu göndəriblər və Azərbaycan mədəniyyətini hansı ki səhnədə göstərilir, inanınız mənə, orada hamısı ayaq üstə durur. Onu görür ki, yenə də deyirəm, həm bütün xalqlara məxsus olmur bilmişim. Mən hər dəfə harası gedəndə, mən əvvəlcə onların musiqini istəyirəm işləyəm. Musiqidən hər şey bilinir. Bəli. Bu bizim nə bilim, qızılımızdır, brilliantımızdır. Sərvətimizdir. Əlbəttə ki, Azərbaycan musiqinin vətənidir deyə bilərik. Çünki bizim dahi bəstəkarlarımız Üzeyir Hacıbəyov kimi, Qara Qarayev kimi, Haik Sücəddinov kimi bəstəkarlarımız var. Faik mənim, bəst gənclər arasında gənc bəstəkarlar varmı ki, hansı ki deyirsiniz ki, bunlar da gələcəyin Faik Sücəddinovudur, Qara Qarayevidir, Üzeyir Hacıbəyovudur. Mən sizə bir söz deyim, xanım. Təbii ki, Bəstəkarlıq fakültəsi var və Bəstəkarlıq fakültəsi hər il çox yox, iki adam məzun olur. Təbii ki, yazırlar. Kimsə mahnı yaza bilmir, simfonik əsərlər yazır, kimsə ümumiyyətlə gedir, müəllimlik eləyir. Bilirsiniz, mən yayda, indi mən çalacağım onu, Rafael Hüseynov zəng elədi mənə, bizim müəllim, biz akademimiz, dedi ki, mən Füzuli istəyirəm ki, Füzuli operasını yazasam, Məhəmməd Füzuli. Özü də bir-iki dənə, dedim, Məhəmməd Füzuli yeganə şair idi ki, Azərbaycan dilində yazırdı. Nizami, Nəsimi, hamısı farsça yazırdı. Böyük mənim ona ehtiramım və hamımızın ehtiramı. Və deyir ki, Türk dünyasında onun adını çəkəndə o peyğəmbər. Həmişə ayağa durub ona. Və deyir, mən onun şəkilini görmüşəm 25 yaşında. Biz öyrəşmişik saqqallı. Amma bu 25 yaşında da olub, 18 yaşında da olub, bunun dostları da olub, bunun sevən xanımlar da olub, yoldaşı olub. Və mən fikirləşdim, dedim ki, axı bunun belə bir musiqi olmalıdır, Sovet Azərbaycanı olmamalıdır, bu 16-cı əsrdir. Və belə bir musiqi mən fikirləşdim və bütün yayı demək olar ki, piyanonun arxasında 4-5 saat oturmuşam, inanınız mənə. Mən sizə sonra birazdan uvertüranın notları götürmüşəm, uvertüranı çalacağım. Həyat sənətlə gedəndə mənim sənət dostlarım bunu bilirlər. Həyat biraz da gözəl. Daha gözəl olur. Əbəs yerə deyilməyib ki, musiqi ruhun qidasıdır. Birazdan bu barədə təsirləyərlər. Yaxşı başlayın. Sağ olun. Birazdan bu barədə daha ətraflı danışacağıq. Amma bizim bir video rolikimiz var. Onu izləyək. Faik müəllim bugün özəl olaraq studiyamıza gözəl bir royal gətirib ki, mən qonaqçalıda canlı-canlı ifalar səsləndirəcəm. Video roliki izləyək, sonra qayıdacağıq. Dinləyicini kövrəldən minlərlə mahnı bəstə ola bilər. Amma bir bəstə var ki, İlk notlarından gözümüz yaşla dolsa da, ürəyimiz qürurla döyünür. Bu, Azərbaycan himnidir. Ayaq üstə, əllər köksümüzdə, gözümüz bayraqda,
bəzən yüksəkdən, bəzən pıçıltı ilə, amma həmişə fəxirlə oxuduğumuz himn. Məktəbdə şagirdin, idmanda birincinin, siyasətdə qalib liderin və hər birimizin dilində qürur notları ilə səslənir o. Və bu himni bizə bəxş edən bir azərbaycanlı var. Bugün o dahi insanın, musiqimizin məhəkdaşı, nəhəng Üzeyir Hacıbəylinin doğulduğu gün, Milli Musiqi Günüdür. Fikri, həyatı, əməlləri, böyük musiqi irsi ilə milli adam Üzeyir bəy, ruhum şad olsun. Doğrudan da himnimiz ən əziz, ən gözəl musiqidir. Hər zamanda fəxrlə biz dinləyirik. Təbii ki, fəxr edirik ki, doğrudan da biz azərbaycanlıyıq və himnimiz dünyanın hər yerində səslənir. Təbii ki, bizim istedadlı gənclərimizin sayəsində və o qalibiyyəti görəndə, himnimiz səslənəndə əlbəttə ki, biz o himnimizi ayaq üstə alqışlayaraq dinləyirik. Var olsun bütöv doğma Azərbaycanımız və Azərbaycanımızın istedadlı şəxsiyyətləri. Eyni zamanda bu günləri SSR-nin əməkdar artisti Müslüm Maqamayevin təbii ki, doğum günüdür. Qeyd edək ki, Müslüm Maqamayev bizim müğənnimiz Müslüm Maqamayevin babası olubdur. Onu da mütləq vurğulamalıyıq. Faiq müəllim. Şəxsi müəllim. Bəs, bax, musiqilər var ki, düzdür. İndi bizim çox sevilən musiqilərimiz, bəstələrimiz var. Biz hər zaman sevə-sevə, fəxr edərək dinləyirik. Doğrudan da hərdən deyirik, qulağımız gözəl musiqilər eşidir və bu musiqiləri təqdim edən müğənnilər var. Və var musiqilər, hansı ki, çox populyar musiqilərdir. Sosial şəbəkələrdə çox sevilir, insanlar dinləyirlər. Təbii ki, musiqidən anlayışı olan insanlar bu musiqilərin fərqini bilirlər. Mən deməli 27 martda Heydər Əliyev sarayında mənim zəfər konsertim idi. Afişlarda yazılmışdı ki, opera teatrının simfonik orkestri, xoru və solistlər. Beləliyəm də orada azan oxudu, deməli Şuşa oratoriyasında. Bir xanım gördü məni şəhərin ortasında. Özü mən deyir, Faiq müəllim, afişamız da buradadır. Mən bir şəkil çəkimsi ilə xahiş elədi. Dedi, kimlər olacaq orada? Dedim, görürsünüz də. Deyir, o populyar artistlər. Mən başa düşdüm ki, vəziyyət gərgindir, var şey demək istəyir. Dedim, onlar da olacaq. Hətta Müslüm Maqamayev da olacaq. Gördüm, da vəziyyət gərgindir. Dedim, onda qaçıram mən bilet almağa. Görürsən ki, orada opera simfonik orkestrdir də, zəfər konsertidir. Konsert zamanı orkestr çalıb, gördüm, 4-5 nəfər çıxdı, durdu yerindən. Başa düşdü ki, ora estrada, yəni, konserti deyil, bu ciddi musiqidir. Çox maraqlı şeydir. Amma bu musiqi yüzillərlə qalacaq. Onun üçün ki, Zəfər simfonik poema mən yazmışam. Bu bizim, nə bilim, tariximizdə qızıl hərflərlə yazılıyor. Şuşa oratoriyası yazdım, Şuşa ili idi. Siz bilirsiniz, veteran prezidentimiz elan elədi. Sonra Requiem idi Heydər Əliyevin 100 illiyinə. Sonra digər əsərlər idi. Dediyim odur ki, bu da bir qurur durucudur və mən yenə deyirəm, bu yaxında da bir Qarabağ namə yazmışam, onu da çalacağım. Onu yazmışam simfonik orkestrda, Ramil Qasımov oxuyacaq, xor oxuyacaq. Biz bilirsiniz ki, noyabr ayında COP29 olacaq. Mən çox istəyərdim ki, orada səslənsin, ona görə ki, orada
müxtəlif, orada rəqs də var, musiqi də var, orada hər şey var. Orada baxanda bilirsən ki, Azərbaycandır bu. Ümidliyəm və onu deyim ki, mən çox şadım ki, bir günəm, mən sizi inənəm və bir günəri biz musiqi gününü məhz burada keçiririk və mən çox istəyərdim rəyəl arxasında keçirik. Siz buyurun, əyləşin. Çox biz de bir dostlarımıza təşəkkür edək. Siz əyləşin, Faik müəllim. Siz əyləşin, mən sizin sponsorlarımıza təşəkkür etmək istəyirəm. Laboli deyişəyi haqqında məlumat vermək istəyirəm. Özünüzü daim yorğun, halsız hiss edirsinizsə, dırnaq və saçlarda qırılma kimi problemlər yaşayırsınızsa, yuxu pozuntuları varsa, deməli, D vitamini çatışmazlığından əziyyət çəkirsiniz. Belə olan halda Laboli deyişəyi yağı köməyinizə çatır. Herbaflora istehsalı olan Laboli deyişəyi vitamini immun sistemini və sümükləri möhkəmləndirir, yuxunu yaxşılaşdırmaya yardım edir, saçları və dırnaqları gücləndirir. Əhval ruhiyyəni, bax, bugünkü kimi, bu gözəl gündəki kimi daha da yaxşı edir. Hava şəraitindən asılı olmayaraq şiddətli boğaz ağrıları, boğazda qızartı, angina, faringit, tonzilit kimi xəstəliklər səbəbindən baş verir. Bu hallarda yalnız Angilor köməyimizə çatır. Angilor virusları məhv edir, iltihabı və ağrını tez bir zamanda aradan qaldırır. Tez və effektiv təsirə malikdir. Slavyanka sularına təşəkkür edirik. Minerallı və faydalı su deyiləndə ilk ağlımıza gələn Slavyanka sularıdır. Öz ləzzətinə görə 20 ildən çoxdur ki, ailəmizin əvəz olunmazıdır. Həm uşaqların, həm də böyüklərin sevimlisi olan Slavyankanın limonatlarının keyfiyyətindən də doymaq olmur. Bunu da deyim ki, Slavyankanı evlərinizə və işlərinizə rahatlıqla təbii ki, sifariş edə bilərsiniz. 19 litrlik dispenser suları tamamilə pulsuzdur. Evinizə çatdırmaq üçün sadəcə Ulduz 21-21 nömrəsini yığırsınız, sifarişiniz həmən evlərinizdə olur. Faik müəllim, biz sizi dinləmək istəyirik. Mən başladım. Başlayın. Çox sağ olun. Bu, deməli, uverturadır. Mən, biz hamımız xatirələrlə yaşayırıq və mən bir fortepiano əsərim var, xatirədir. Mənə gəlir ki, bu məktəb illəridir, öz sevdiyimiz insanlardır. Məktəbdə, institutda və dostlarımızda mən onlar üçün əsər eləyirəm, xatirə. Thank you.
Vay be, ne edəsiz orada? Çalırdım. Mənə elə gəlir ki, bizim oxuyanlarımız oxuyandan sonra mən də coşub, mən də bir-iki dənə mahnı oxuyaram. Oxuyarsınız. Kimi siz dəvət edəyiz. Məli, Gülay oxuyacaq mı indi? Aha, siz ifa edəsiniz, bizim dəvət edək. Oxusun, mən də çalıb. Aha, olar, olar. Var belə bizim mahnımız, yeni mahnımız. Sən onu bir elan elə, xahiş edin. Aha, onda ekskluziv artıq mahnımızı təqdim etməyən anıdır. Deməli, biz bu yaxınlarda təqdim etdik. Gəl adlanır musiqimiz. Faiq müəllimin bəstəsidir və təbii ki, Təranə xanım sözlərini yazdı, Kazımova. Emin Muradov onu lentə aldı. Çox insanlar bəyəndi. Oxuyaq. Aha. Amma veriliş olaraq ilk dəfə də oxuyuruq. Bəli, Gülayın ekskluziv ifası Faiq Sücəddinovla bir yerdə ilk dəfə qonaq canlıda və klipimiz də artıq hazırdır, hə? Belə deyərdik. Bəli, təqdim olunub. Elə isə təqdim edək. Bəli. Ocağın tüstüsündən, yağışın nəğməsindən yarımın əti gəlir, yarımın əti gəlir dənizin ləpəsindən. Ocağın tüstüsündən, yağışın nəğməsindən yarımın əti gəlir, yarımın əti gəlir dənizin sevirəm, sevirəm gözlərini, döyünən, döyünən ürəyini. Sevirəm, sevirəm gözlərini, döyünən, döyünən ürəyini. Gəl, incitmə sən məni, gəl, incitmə sən. Faiq Sücəddinov sözləri Təranə xanıma aid. Təranə Kazımova. Möhtəşəm. Gülay, doğrudan xoşbəxt müğənnilərdən sən ki, Faiq müəllimin bəstəsini yazsın. Birinci mahnının sözləri Həcər xanımın kimi. Bəli. Yenə yazın Faiq müəllim. Biz oxuyaq. Mən bir söz deyim. Şəxsən mənim üçün çox fəxirdir, qürur verici hisslərdir ki,
Faiq müəllim bizim canlı karfeyimizdir. Sənətkarımızdır. Hələ klipdə də iştirak etmişsiniz Faiq müəllim. Doğrudan fəxrdir. Bir şeylərdir. Buna görə də yenə də yazın, biz yenə də oxuyaq. Amma nə xoş ki, bu musiqiləri təqdim edən Gülay kimi, Mirələm kimi dəyərli səslər var. Faiq müəllim. Təkrar demək istəyirəm ki, çox gözəl müğənnilərdir. Bəli. Mirələm də, Gülay da. Mən Gülaya mahnı verəndə, mən bilirdim, oturmuşdu yanında, zövqli qızdır. Bəli. Yaxşını insanlar var ki, yiyəndə heç bilmirlər, tək ki, doysun. Mədələri doysun. Amma məsələ ondadır ki, hər şeyə həssas yanaşmaq lazımdır. Bəli. Musiqiyə də, təbii ki, musiqi öz sənətinə. Və mən çox şadam ki, Gülay çox gözəl onu ifa elədi. Mənə inanız, mənə zənglər oldu, sözlər yazdılar, elədilər. Bu yaxında da bir... xanım dedi ki, Faiq müəllim, nə darışsınız, nə tər Gülay oxudu, nə gözəl mağınırdı, nə gözəl... Dediyim odur ki, mən çox şadam və mən bir arzum var ki, bizim bu gözəl müğənnilərimiz yaxşı mağınlar. Bəli. Bir saatda mağını olmasın, üç dəqiqəli mağını olmasın, ömürü olsun. Deyirəm ki, Faiq müəllim, Gülayın yerində olmaq istəyən o qədər müğənnilər var ki, kaş Faiq müəllim də bizə bir bəstə verərdi. Faiq müəllim, yəqin ki, hər müraciət edən müğənniyə də bəstənizi təqdim etmirsiniz. Bakıda yaxşı oxuyanlar var, ona görə yox. Mən istəyərdim... Bakıda deyir, yaxşı oxuyan müğənnilər. Yox, Faiq müəllim qəlb sıran, qəlb sındıran insan deyil. Yəni, kimsə yox, yəni, verə bilərsinizmi? Yəni, kimsə... Mən çox adamlara kömək eləmişim. Biz çox oturub fikirləşməliyik. Mən danışmalıyam ki, mən istəyərdim indi iki dənə yeni mağını göstərim. Amma mən çox xahiş eləyərdim ki, o mağınları sonra oxumasınlar, ona görə ki, onun oxuyanı var. Mən ilk dəfə ifa eləyəcəm bunu, çox maraqlı mağınlardır, qulaq asın mı, tərifləmək olmasın, olar? Olar. Reklam yoxdur? Reklam əslində var, bəlkə reklamdan sonra dinləyin. Mən gözləyirəm, mən də burada mikrofonu düzəldim. Aha, onda qısa aradan sonra Faiq müəllimin eksklüziv ifası qonaq canlıda, musiqi günündə. Qısa ara. Davam edir. Faiq müəllim açıqlama verdi ki, eksklüziv bir ifa səsləndirəcək. Xahiş edirəm, yalnız dinləyin, oğurlamayın. Niyə belə dediniz Faiq müəllim? Yəqin deyir, başına gələn başmaqçı olar. Olub, belə şey. Olub. İlk mağını adı Canımdır. Tanrına Kazimova yazmışdı sözləri və mən ilk dəfə də oxuyuram bunu. İlk dəfə də oxuyur. Qonaq canlı üçün, dəyərli tamaşaçılarımız üçün. Buyurun Faiq müəllim. Azərbaycanda Tofiq Quliyev, Emin Sabitoğlu, mən eşitmişəm. Vasif adı gözə alıb özləri oxuyurlar, mağını göstərirdilər və mən də o ənənə olaraq bu mağınları oxuyacağam. Sonra müğənnilərimizə ifa etmək istəyirik. Harda idin? Ömrüm günüm, əzab oldu keçən ömrüm Ümid ilə hey yaşadım, mən eşqinlə alovlandım Canım yandı tənxalıqdan, mən yoruldum qaranlıqdan Duman çöktü gözlərimə, gəl toxunma bu qəlbimə Canım Qur məni sən şaxtadan canım, titrəməyim qarborandan canım Gəl unuttur sən dərdimi canım, canım, yarı yolda qoyma məni canım Qur məni sən şaxtadan canım, titrəməyim qarborandan canım Gəl unuttur sən dərdimi canım, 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 canım Canım yandı tənxalıqdan, mən yoruldum qaranlıqdan Duman çöktü gözlərimə, gəl toxunma bu qəlbimə O olacaq bir daş atsan, ürəyimi yaralasan
rəhmin gəlsin də hardasan, damarımda axan qansan. Canım, hardaydın ömrüm günüm canım, əzab oldu keçən ömrüm canım, ümid ilə hey yaşadım canım, canım, mən eşkillə alovlandım canım, quru məni sən şaxtadan canım, titrəməyim qarbonandan canım, gəl unutdur sən dərdimi canım, canım, canım. Canım, hardaydın ömrüm günüm canım, əzab oldu keçən ömrüm canım, ümid ilə hey yaşadım canım, canım, mən eşkinlə alovlandım canım, quru məni sən şaxtadan canım, titrəməyim qarbonandan canım, gəl unutur sən dərdimi canım, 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 canım. Belə bir şeydi. Artıq mahnının ifaçısı bəllidir. Biz bilmirik. Bəli, təbii. İndi. Aytəkin. İndi. Hər şey sir saxlayır. İndi mən bir mahnı oxuyacağam. Bu bilirsiniz nə səviyyədədir. Nə edərsən? Kaman. Bilsən necə darıxmışam. Bu mahnının adı bir kitab yaz. Bəli. Qulasın. Amma bu şərtlə ki, götürməsin də bu mahnı. Götürməyin, götürməyin. Çünki bu müəllif uğurlarından keçib. Qulaz. Bir kitab yaz taleyimlə, paramparça ürəyimdən, gələnlərdən, gedənlərdən, səssiz keçən günlərimdən. Bir kitab yaz taleyimlə, paramparça ürəyimdən, gələnlərdən, gedənlərdən, səssiz keçən güllərimdən. Bir kitab yaz məni desin, həyatımdan xəbər versin, qürurumu de əzməsin, toxunmadan keçib getsin. Bir kitab yaz məni desin, həyatımdan xəbər versin, qürurumu de əzməsin, toxunmadan keçib getsin. Bir kitab yaz sonu parlaq, əzablardan de qurtulaq, ikimiz də xoşbaxt olaq, bu dünyada sevgi tapaq. Bir kitab yaz məni desin, həyatından xəbər versin, qürurumu de əzməsin, toxunmadan keçib getsin. Bir kitab yaz sevgilimlə, gözümdəki qəm kədərdən, ona olan həsrətimlə, sevgi dolu sözlərimlə. Bir kitab yaz sevgilimlə, gözümdəki qəm kədərdən, ona olan həsrətimdən, sevgi dolu sözlərimlə. Bir kitab yaz taleyimlə, paramparça ürəyimlə, gələnlərdən, gedənlərdən, səssiz keçən güllərimdən. Bir kitab yaz sevgilimdən, gözümdəki qəm kədərdən, ona olan həsrətimdən, sevgi dolu sözlərimdən. Bir kitab yaz məni desin, həyatımdan xəbər versin, qürurumu de əzməsin, toxunmadan keçib getsin. Bir kitab yaz sonu parlaq, əzablardan de qurtulaq, ikimiz də xoşbaxt olaq, bu dünyada sevgi tapaq. Bir kitab yaz taleyimlə, bir kitab yaz məni desin, bir kitab yaz sevgilimlə, bir kitab yaz sonu parlaq.
Və nə ifa etmək istəyirdiniz? Gülay, bayaqdan səbirsizliklə gözləyirsiniz. Canlı-canlı, elə, qonaq canlıdır. Siz işitdiniz bunu, bir kitab yaz. Bəli, bunu mən oxuyacam. Gülay bayaqdan deyir ki, mən ifa edəcəm. Bunu qadın oxumalıdır, bu kişi manısıdır. Bu insanın bir taliyidir. Elə çox möhtəşəm əsər. Möhtəşəm əsər. Başlayaq mı? Özü gözü dolu dolu oxumuş, yazmışam mən bunu. Həyat, deyin mənə. Nə oxuyacaqsın? Özüm kimi sənin... Özüm kimi səni sevən olmaz inan, gəl icitmə məni, demə mənə yalan. Özüm kimi səni sevən olmaz inan, gəl incitmə məni, demə mənə yalan. Gözlərin deyir ki, sevirsən, sən mənim dərdimdən ölürsən. Gözlərin deyir ki, sevirsən, sən mənim dərdimdən ölürsən. Hara geçsən bilirəm, yolumu gözləyirsən. Gözlərindən görürəm, dinmək istəmirsən. Hara geçsən bilirəm, yolumu gözləyirsən. Gözlərindən görürəm, dinmək istəyirsən. Gözlərin deyir ki, sevirsən, sən mənim dərdimdən ölürsən. Gözlərin deyir ki, sevirsən, sən mənim dərdimdən ölürsən. Gözümə gözünün izi düşüb yenə, gəl incitmə məni, dağ çəkmə qəlbimə. Gözümə gözünün izi düşüb yenə, gəl incitmə məni, dağ çəkmə qəlbimə. Gözlərin deyir ki, sevirsən, sən mənim dərdimdən ölürsən. Gözlərin deyir ki, sevirsən, sən mənim dərdimdən ölürsən. Hara geçsən bilirəm, yolumu gözləyirsən. Gözlərindən görürəm, dilmək istəmirsən. Hara geçsən bilirəm, yolumu gözləyirsən. Gözlərindən görürəm, dinmək istəyirsən. Gözlərin deyir ki, sevirsən, sən mənim dərdimdən ölürsən. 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 Lər çox sağ olun, var olun. Allah var eləsin. Və bizim dəyərli sənətkarımız Aybəniz xanım Haşimova izləyir sevə-sevə. Aybəniz xanım, siz də yaxşı ki, Azərbaycan sənətində varsınız. Elə istedadlı, elə gözəl tələbələr yetişdirirsiniz ki, dəfələrlə bax bunun şahidi olmuşuq. Elə ötən gündə Aybəniz xanım musiqi gününə həsr olunmuş Üzeyir Hacıbəyovun ev muzeyində tələbələri ilə bir yerdə möhtəşəm bir konsert proqramı təqdim etdi. Biz də qonaqcanlı kollektiv olaraq bizim əməkdaşımız Nicat Novruzov, bax o tədbirdə iştirak edib özəl görüntüləri bizə təqdim edəcək. İzləyək sujetimizi. Gözəl günü bir daha mənə təşkil olunmasında dəstək olan mənə bizim dəyərli mədəniyyət nazirimiz Adil müəllimə, Kərimliyə çox təşəkkür edirəm. Onun bütün əməkdaşlarına minnətdaram. Muzeyin rəhbərliyinə, əməkdaşlarına minnətdaram ki, belə canı könüldən hamısı yanımdaydı, mənə mənəvi dəstək idilər.
gözəl o balaca bülbüllərimə minnətdarım, o balalarıma minnətdarım. Onlar daima bütün getdiyimiz ölkələrdə Azərbaycan musiqisini, Üzeyir bəyin adını və bütün bu adın duhasında nə qədər bizim sənət əsərləri var, onu ən yüksək səviyyədə, bacardıqlarından, yaşlarından qat-qat yüksək səviyyədə çatdırmağa çalışırlar və çalışacaqlar. Bilirəm səndədir. Ömrüm nə qədər vəfa eləsə, mən də bu yolda həmişə sizinləyəm. Həmişə musiqimizin yanındayam. Üzeyir bəyin yanındayam. Onun ruhundayam. Onun balası Şövkət xanımın ruhundayam. Onun yanındayam. Onun sənətinin adının həmişə ucalması üçün son damla qanıma qədər, canıma qədər bu yolda mən varam və bu yoldan heç vaxt dönməyəcəm. Mən əminəm ki, Üzeyir bəyin ruhu onların hər birini gördü və nə qədər sevinirdi, nə qədər şaddı. Və inanın ki, mənə, hələ mən bunu sabah, birisi gün, hələ bir neçə gün sonra başa düşəcəm ki, bugün biz burada necə ifa etdik, nələr oldu, nələr oldu. Bir dənə onu bilirəm ki, Üzeyir bəyi tapa bilmədi. Aybəniz xanımı salamlayırıq. Aybəniz xanım, biz sizi çox istəyirik. Doğrudan da çox gözəl tələbələr yetişdirirsiniz. Yaxşı ki, varsınız deyirik hər zaman. Hər zaman da var olasınız deyirik. Faik müəllim, deyəcəkləriniz var idi. Mənim deyəcəklərim var. Mən Aybəniz xanımı təbrik eləyirəm. Mən gedirəm 90-cı illərə. Mən Mahnı Teatr Rəşid Beybutovun adına müdür idim və bədii rəhbər idim. Aybəniz xanım orada solist idi. Çox fədakar adamdır. Bəli. Çox fədakar adamdır. Sənətinə heç vaxt o həmişə sənəti ilə məşğul olub və sənətini yaxşı bilən adamdır. Cavan-cavan oğlanları, qızları, balaca-balaca qızları oğlanları yetişdirib 20 yaşında, 30 yaşındadırlar indi. O kollektivi saxlayır. İnanınız mənə, Cıdır düzündə vətəndən pay olmaz oxuyanda veteran prezidentimiz xanım Mehriban xan ayağa durdular. Ona görə ki, çox möhtəşəm, özü yağış yağırdı bərk, çox möhtəşəm oxumaq idi. Bax, bugünə kimi Aybəniz xanım öz sənətini və müəllimlik sənətini davam edir. Mən ona can sağlığı arzu edirəm, onun qızına xoşbaxtlıq arzu edirəm. Və həmişə bax belə olsun. Amin, qucaqlayıram inşallah. Mirələm, bu yaxınlarda, bayaq da qeyd etdik ki, çox qürur duyduq. Azərbaycan musiqisini yenə də birinci etdin Özbəkistanda və bizim görüntülərimiz də var. O tədbirlə bağlı özün məlumat verərdin. Danışdıqca bizim görüntülərimiz əlbəttə bizə təqdim etdiyin görüntülər deyə ayrılanacaq. Bu, çox sağ olun. Özbəkistan, bəli, Səmərqəd şəhərində deməli olan bir Şərq taranələri musiqi festivalıdır. Artıq 30 ilə yaxındır ki, bu musiqi festivalı keçirilir. Biz artıq 3-cü dəfədir ki, Grand Prix-ni Azərbaycana gətirdik. Çox şükür buna. Bu, Azərbaycan musiqisinin uğurudur. Azərbaycan muğamının, milli musiqisinin uğurudur. Və biz də bu ənənəni yaşatdığımıza görə, bu missiya bizim üzərimizdə olduğuna görə doğrudan çox fəxr hissi duyuruq və şərəf hissi duyuruq ki, biz bu sənətin bir əsgəriyik. 97-ci ildə bizim xalq artistimiz, dəyərli sənətkarımız Simara xanım İmanova Grand Prix-ni almışdı ilk dəfə. Sonra 2017-də Sahib Paşazadə bizim dəyərli sənətkarımız, Respublikan Əməkdar Artisti, həm də Muğam Mərkəzinin direktordur. 2024-də də biz bu deməli, titulu təzələdik, çox şükür buna görə. Doğrudan orada 80 ölkə, 300-dən çox orada musiqiçi iştirak edirdi.
Azərbaycan muğamının musiqisinin doğrudan da əzəməti, onun yükü doğrudan da çox möhtəşəmdir və bir daha bu müsabiqədə sübut olundu və bu qalibiyyəti də biz bərabər bizim sənətkar dostlarımızdan Simurq muğam qrupu olaraq biz onu bərabər deməli qazandıq. Kamançada Elnur Mikayılov, Tarda Zəki Vəliyev, əməkdar artist dəyərli sənətkarımız Kamran Kərimov, Udda İdris Hüseynov və Balabanda Anar Vəlizadə. Biz bərabər doğrudan bir ay ərzində vaxt çox az idi, amma çox şükür ki, bu əziyyətimiz Xədərə getmədi. Bəli. Və biz sevinirik ki, Azərbaycan musiqisi dünyada sevilir, seçilir və sənin kimi sənətkarlarımız da Azərbaycan musiqisini təbliğ edirlər. İfa ilə davam edək, Mirələm. Ha, olsun. Buyur. Təşəkkürlər, Mirələm, çox sağ ol, buyur, əyləş. Mən isə istəyirəm fürsətdən istifadə edim. Bizim Cavan müəllimimiz. Hə, Cavan müəllim, Cavan pedagog. Əsas odur ki, gözəl, özünə layiq tələbələr yetişdirəcək. Uğurlar sənə bu fəaliyyətində də. İnanıram ki, bu işin də öhdəliyindən Mirələm, ustalıqla gələcəksən. Və mən istəyirəm ki, sponsorlarımıza təşəkkür edim. Labol, deyiş yağı, özünüzü daim yorğul, halsız hissedirsinizsə, dırnaq və saçlarda qırılma kimi problemləri yaşayırsınızsa, deməli, D vitamin çatışmazlığından əziyyət çəkirsiniz. Belə olan halda Labol, deyiş yağı köməyimizə çatır.
Biz də laboy yağından istifadə edirik, ona görə əhvalımız hər zaman xoşdur. Və artıq hava soyuqdur, təbii ki, istifadə edəcəyimiz bir sprey var ki, angular spreylərinə təşəkkür edirik hava şəraitindən asılı olmayaraq. Təbii ki, şiddətli boğaz ağrısı, boğazda qızartı, tonsil kimi xəstəliklər səbəbindən baş verir. Bu hallarda yalnız angular köməyimizə çatır. Slavyanka sularına təşəkkür edirik. Hər zaman suları da, duş esləri də, limonatları da süfrələrimizin bəzəyidir. Təbii ki, siz də evinizə Slavyanka suları sifariş etmək istəyirsinizsə, Ulduz 21-21 nömrəsini yığırsınız, sifarişiniz həmən evinizdə olur və yeri gəlmişkən geyinmə görə də bu günləri Lady Club-a təşəkkür edirəm. Çox sağ olun, var olun. Və Gülay, maşallah, çox sağ ol. Sən də hər zaman olduğu kimi gözəlsən, qəşəng istirahət elədin. Onu da mütləq vurğulayaq. İzləyirdik Gülayı, Allah saxlasın o gözəl evladını. Diqqət edirəm ki, bir yerdə getdiniz. Fransada deyəsən istirahət etdiniz bu dəfə, yoxsa Parijə getmişdiniz? 3-4 günlük qızımla getdik. Yəni. Yaxşı. Yaxşı istirahətə. Gülayın, səhv etmirəmsə, görüntüləri var təbii ki. Gözəl, maşallah, qızım da böyüyüb, Allah saxlasın. İzləyirik hər zaman. Necə ki, Gülay o musiqiləri, sənətini gözəl təqdim edir, elə istirahətini də. Çünki, Faiq məm, tanınmış insanların şəxsi həyatı da hər zaman tamaşaçılarımıza maraqlıdır. Düşünürlər ki, Faiq müəllimin artıq neçə nəvəsi var? Məsələn, onda Gülay zəhmətkeş adamdır. O yayda, o istidə gəldi dalımcan, biz getdik çəkilişə. Siz görsəydiniz, nə tər istəyirdi? Qapılar açıq. Bu külək o ventilatorlar işləyir, amma ventilatordan istidə biz neçə saat yandıq. Özdə o paltarda, yəni elə bilmirik ki, sənətlə məşğul olmaq belə yüngül bir şeydir. Bilirik də, Faiq yəni, bilirik. Görürsünüz də. Mən iki mahnı, iki klip təqdim etdim. Ondan sonra yəni, yəni yola düşdüm. Yəni istirahətlə bərabər həm də işləmirsən. Yox, yəni ki, o belə türklər demişkən, o istirahəti mən hak ediyordum. Bəli, həm ziyarət, həm ticarət, gözəl mahnı. Doğrudan Faiq müəllimdən olan proyekt də gözəl idi, möhtəşəm idi. İfa da gözəl idi, görüntü də gözəl idi, bir-birini tamamlayır. Faiq müəllim. Hər əziyyətli iş gözəl olur. Bəli. Faiq müəllim, sizdən mahnı, bəstə almaq üçün müğənnilərin hansı kriteriyaları olmalıdır? Mən indi reklam kimi çıxış edeyim, yoxsa yox, siz yəni, mənə reklam üçün çağırmışsınız? Yəni, birdən, yəni... Heç bəyənmədiyiniz, ifasını bəyənmədiyiniz, insan desə ki, biz sizdən bəstə istəyirik. Mən sizə bir söz deyim. Mahnı gözəl olmalıdır. Yox, ifaçını nə dedin. Nə istəyirsiniz deyirik? İfaçı gələndə oxuyan adamın səsi vardır. Bu nətər eləmək? Bu, belə şey ola yəni, bilər mi? Yəni səsi varsa, bəstəni təqdim edirsiniz. Təbii edirsin. Də indi səsi vardır. İndi mən neçə illərdir mən? Neçə illərdir onlar? Nə danışırsınız? Mən danışsam indi, mən burada bir ay oturup danışmalıyım. Kimləri görmüşəm, kiminlə işləmişəm, nələrdən danışmışıq, Şövkət xanımla, Rəşid Beybutovla. Nədən danışırsınız? Siz, mən o insanları görmüşəm, nə bilim, Fikrət Əmirovla, Tofiq Quliyevla, Arif Məlikovla, Qarayla, Qara müəllimlə, mənim müəllim o. Gəldi, qucaqladı, bir günlər mən 18 yaşım var idi, Asiya Zeynallıya, Mirənəm, daxil olmuşam, fortepiano böyük. O vaxtlar qulağından qoymurdular çalmaq. Mən də kinosiyatr Azərbaycanda orkestr idi. Mən çalıb, bir də gördüm, o girdi zala, mən yandım. Gördüm, dirijor mənə baxır ki, nə üçün çalmışsan, qara müəllim çıxdı. Mən başladım çalmağa, düşdüm aşağı, fasilə idi. Dedi ki, kişi pul qazanar, qucaqladı məni. İci, Rusça dedi ki, İci Sidi İqrə, Mini Nayız Qaqdı İqrə, mən caz çalır. Dediyim odur ki, belə insanlarla, Fikrət Əmirovla nə gözəl musiqilər yazırdı. Mən, siz YouTube-da baxız, Matəm Odası var Qara Qarayeva. Nə qədər dərin musiqidir, 8 dəqiqəlik. Nə qədər dərinliyi var. Fikrət Əmirov açanda musiqini qulaqsanda sanki elə bil Gəncədəsən, Şuşadasan, elə bil Azərbaycanın gözəl quşəsindəsən. Və biz fəxr edirik ki, Azərbaycanımızın sizi kimi dəyərli bəstəkarı var. Çox sağ olun. Və müğənnilər də sizin o bəstələrinizdən faydalanaraq səhnəmizdə hər zaman o bəstələri gözəl təqdim edirlər. Gülay da, Mirələm də və digər çox istedadlı sənət insanları da. Biz sizdən fəxr edirik, Faiq müəllim. Sizə təşəkkür edirik ki, bu günləri Azərbaycanın Milli Musiqi Günü qonaqcanlıya
təşrif buyurdunuz, dəvətimizi qəbul etdiniz. Sizi kimi dahi bəstəkarlar əlbəttə ki, çox az olur, çox az olur. Və nə yaxşı ki, nə xoş bizə ki, bizim devrimizdə də Faiq Sücəddinov var. Təşəkkür edirik sizə. Mirələm, sənə təşəkkür edirəm. Var olasan. Çox sağ olun, Atəşin xanım. Çox olur istəyirəm. Deməli, bəllidir təbii ki, musiqilərdən bəllidir. Faiq müəllimin, birinci mən oxuduğum musiqi Faiq müəllimin bəstəsidir. Təşəkkür edirəm, biz o vaxtı yazdıq. Sözlər də Şəmşəd Rızanındır. Tarixdən danışım sizə. Şuşa oratoriyası yazıldı. Gecə saat 2-dir. Dedim, mən bunu nəsə çatmır? Azan. Yəni, ey Azərbaycanlılar, gəlin torpaqlar bizimkidir. Torpaq azan nədir? Çağırışdı da. Bəli, bəli. İnanınız, mənə 8 dedim, mirələm, sərim yata bilmirəm. Adam 8 oldu dedim yatırmır eləm. 9 oldu dedim yatırmır eləm. 10-15 dəqiqə qalmış işləmiş mövzən gedim mirələm. Mən zəng eləmişəm, xahiş eləyirəm orada sən bir azan oxu. Xoşdur, böyük şərəf oldu. Mirələm YouTube-da bir azan oxudu. Bəli. Özə Respublika sarayında da o azan oxudu. Sağ olun. Yaxlaşdıq elədi iş. Mən çox hissiyyətlərimi gözüm doldu elədi. Dediyim odur ki, sənət bax budur və mən sənət bayrağını sizi ilə qalxızarım yuxarı, bu bizim sənətimizdir. Bizə Üzeyir bəydən gəlib, biz əlimizdən tutub, biz də o əlinin istisini aparırıq. Var olasın. Uzaqlayıram sizi ikimizi də. Sağ olun. Biz də sizə təşəkkür edirik, dəyərli tamaşaçılarımıza təşəkkür edirik ki, bizi hər zaman sevə-sevə izləyir. Sonunda Gülayın ifası ilə sabah görüşənə dək deyirik.